Salam, əziz şagirdlər. Mən sizi mənimlə bir yerdə səhər idmanı etməyə dəvət edirəm. Səhər idmanımız qaçışla başlayır. Başın hərəkətinə başlayırıq. Sola və sağa. İndi başın aşağı və yuxarı hərəkətinə başlayırıq. Qaçışımız davam edir. Əllərimizin irəli dairə hərəkəti. İndi əllərimizin geriyə dairə hərəkəti. Əllər irəlidə. Əllərin qayçıvari hərəkəti. Əllərimizin içi bir-birinə baxır və əllərimizin yuxarı-aşağı hərəkətini davam etdirir. Qaçış davam edir. İndi sağ əlimizi tam şəkildə sağ tərəfə açırıq, sonra sol əlimizi tam bir şəkildə sol tərəfə açırıq. Dərinə nəfəs alırıq. Deməli, əziz məktəblər, evimizdə hamımızın yastığı var və indi müəyyən xüsusi hərəkətlər olacaq. Yastıqla biz xüsusi hərəkətləri yerinə yetirəcəyik. Ayaqlarımız çiyin bərabərlərində və yastığı boynumuzun arxasına və irəliyə aparıb gətirəcək. Hərəkəti 4-6 dəfə yerinə yetirə bilərik. İndi gövdənin isim hərəkətinə başlayırıq və yastıqla gövdənin birinci soldan, sonra isə sağdan dairəvi hərəkətinə başlayırıq. İndi isə yastığı bədənimizin, yəni arxa bel hissəsindən birinci saat istiqamətinə, sonra isə əksinə aparıb gətiririk. Növbəti hərəkətimiz isə mübazinət hərəkətidir. Birinci sağ əlimizdə yastığı saxlayırıq və sol ayağımızı qaldırırıq, sonra isə hərəkəti dəyişdiririk. İndi isə ayaqlarımızı tam aralayırıq, yastığı irəli götürürük və hər hərəkəti 4 və 6 dəfə təkrarlayaraq ayaqlarımızın arasına və belimizin arxasına qədər aparırıq. Növbəti hərəkət. Ayaqlarımız olduğu kimi qalır. Yastıq ayaqlarımızın arasında
birinci sadə istiqamətə, sonra da əksinə hərəkət etdiririk. Növbəti hərəkət. Ayaqlarımızı birləşdiririk, yastığı düz saxlayırıq və sol ayağımızın diz, sonra isə sağ ayağımızın dizinə yastığa toxunuruq. Növbəti hərəkətimiz əyləşirik, qarın əzələri və ayaq əzələri üçün inkişaf etdirmək üçün hərəkətləri keçirik. Əşyanı ayaqlarımızın arasına qoyuruq. Belə bir şeysə, əllərimiz arxada dayaq şəkildə olurlar. Birinci hərəkəti başlayırıq sol ayağına, gətiririk sağ ayağın yanına, sonra isə sağ ayağı sol ayağına gətiririk. Hərəkəti 4-6 dəfə təkrar edə bilərik. Hər iki ayağımızı birləşdiririk və digər tərəfə aparanda ayağımızı döşəməyə toxunmamaq şərtilə yenidən həmin əvvəlki vəziyyətinə gətiririk. Hərəkəti 4-6 dəfə təkrar edə bilərsiniz. Keçirik növbəti hərəkətə. Yastığı ayağımızın üzərinə qoyuruq. Ona qədər 10 saniyə yəni sayırıq və ayağımızı qaldırırıq, çalışırıq ki, yastıq ayağımızdan düşməsin. Əllərimiz də arxada dayaq şəklində dayanmaq şərti ilə. Növbəti hərəkət, dizlərimizi qatlayırıq. Qarın əzələsi üçün hərəkəti 2 dəfə təkrar etməklə 10 dəfə yerinə yetirə bilərsiniz. Yastığı isə öz sinəvizi qarşısında belə bir şəkildə saxlayırsınız. Növbəti hərəkət uzamı şəkildə yastığı yuxarı qaldırırıq və sola və sağa 4 və 6 dəfə təkrar etməklə yastığı aparırıq. Mütləq fikir vermək lazımdır ki, ayaqlar bir yerdə dayansınlar. Ayağa qalxırıq. Yastığı yerə qoyuruq. Və qaçan zaman, əlimizi bir-birinə toxunan zaman yastığı götürüb yuxarı qaldırırıq, təzdən öz əvvəlki vəziyyətinə qoyuruq. Hərəkəti 4-6 dəfə təkrar edə bilərsiniz. Və sonuncu hərəkətimiz, yenə də eyni vəziyyətdə qaçırıq. Əlimizi toxunanda ayaqlarımız tam aralı vəziyyətdə olur və aləti yuxarı qaldırırıq. Sonda dərinə nəfəs alırıq. Əziz məktəblər, dərs vaxtını izləyin, evdə qalın, idmanla qalın.